Hər vaxtınız xeyir əziz izləyicilər, kanalımıza abunə olub like etməyi unutmayın. Qeyd olunan faktlara əsasən 28 noyabr 2025-ci il tarixində Gəncə Regional Kollecdə direktor Xoşqədəm Xudiyevanın göstərişi ilə metodist Tərlan Qayıbovanın otağında keçirilən iclasda bir sıra qlobal hüquq və etik normalarının pozulduğu iddia edilir. İclas başlamazdan əvvəl müəllimlərin sumkalarını və mobil telefonlarının onlardan alınması, bu cür üsulun zorla təlim-tərbiyə müəssisələrində həyata keçirilməsi şəxsi mülkiyyətə müdaxilə kimi qiymətləndirilir. 66 yaşlı hüquqşünasın da iştirakı ilə təşkil edilən iclas zamanı hər cümlənin sonunda müəllimlərə təhqir edici ifadələrin işlədilməsi və psixoloji təzyiq göstərilməsi şikayətçi müəllimlər tərəfindən çatdırılıb. Məktəbdə dərs yükünün və fənn bölgüsünün qanunvericiliyə uyğun olmaması isə, məsələn, bir müəllimə 942 saat dərs saatı yazılması, digərinə uyğun olmayan ixtisas üzrə dərs saatının minimumdan az verilməsi bu əmək qanunvericiliyi və təhsil qanunu tələblərinə ziddir. 65 yaşını tamam etmiş müəllimə barəsində semestr ortasına qədər verilməsi, daha sonra dərs yükünün bərpa edilməsi bu cür dəyişikliklərin düzgün prosedurlar əsasında olub-olmadığı sual altındadır. Hüquqi tərəflərə nəzər saldıqda isə müşahidələr deyir ki, Azərbaycan Respublikasının Əmək Məcəlləsi və bağlı normativlərə görə işçinin şəxsi məlumatlarının toplanması, kameraya çəkilməsi və həmin görüntülərin yayılması əvvəlcədən yazılı razılıq olmadan qadağandır. Məktəblərdə müəllimi işə götürən münasibətləri daxilində dərs yükü, ixtisas uyğunluğu və əmək şərtləri qanunla tənzimlənir. Həftəlik dərs yükünün normativləri var. Bu cür həddən artıq saxta saatlar yazılması hüquqi normaya uyğun deyil. Yuxarıda sadalanan hallar isə yüksək təzyiq, şəxsi mülkiyyətə müdaxilə, istintaq olmadan video görüntülərin çəkilməsi və ictimailəşdirilməsi, qanunsuz dərs yükü və əmək hüquqlarının kobud pozulması kollektivə, müəllimlərin hüquqlarına və təhsilin keyfiyyətinə ciddi zərbədir. Biz tələb edirik ki, aidiyyatı dövlət orqanları, Elm və Təhsil Nazirliyi, müvafiq əmək nəzarət orqanları və hüquq mühafizə strukturları bu iddiaları dərhal araşdırsın. Məsuliyyət daşıyan şəxslər haqqında qanunvericiliyə uyğun tədbir görülsün. Müəssisədə şəffaf dərs yükü bölgüsü, müəllimlərin hüquqlarının qorunması və etik peşə standartlarının təmin olunması üçün ciddi nəzarət mexanizmləri qurulsun. Videomuzu beğendinizse kanala abone olmayı ve videonu beğenmeyi unutmayın.